Vitamini bazardan alın. Bu sözleri tibb üzrə fəlsəfə doktoru Sveta Rəfiyeva Səhiyyə Xəbərlərinin xüsusi buraxılışında qonaq olarkən bildirib. Azərbaycan Pediatri Kardiologiya və Revmatologiya İctimai Birliyinin sədri eyni zamanda istənilən infeksion xəstəliklərin uşaqların ürəyində iz qoyduğunu bildirib. Digər tərəfdən uşaqlar bağçaya, məktəbə gedərkən uşaqların kəskin respirator virus infeksiyalarının ayaq üstə keçirməsinə imkan verməli deyilik. Yəni, uşaqlar tam sağalmalıdır. Həm ətrafdakı uşaqları qoruyuruq, həm uşağın özünü qoruyuruq. Və nəhayət, iki əsas faktor. Birinci, qidalanma faktorudur. Bugünkü gündə dünyanın problemidir. İkinci isə uşaqların fiziki aktivliyini biz mütləq və mütləq təmin eləməliyik. Kardioloq isə bildirib ki, bəzən valideynlər az qala avtomobili liftin qabağına qədər sürürlər ki, uşaqlar piyada gəzməsin. Bu isə doğru deyil. Uşaq gün ərzində ən az 2 saat piyada gəzməlidir, deyə kardioloq qeyd edib. Uşaqların fiziki aktivliyi bir mənalı təmin olunmalıdır. Əslində, komfort düşünürlər, amma uzun müddətli diskomfort yaradırlar. Bəli, bir mənalı uşaq fiziki aktivlikdən qalmaq onurğa sütununun problemlərinə gətirib çıxarır. Ona görə də o döş qəfəsində olan əyriliklər uşaqlar böyüyəndə olan işlərinə mane olur. Uşaqların uzun müddət oturub 2 saatdan artıq uşaqların televizor yaxud kompüter arxasında oturmasına icazə vermək lazım deyil. Görmə pisləşir. Misal üçün, bugünkü gündə varikoz genişlənmədən əziyyət çəkməyən adamları çox az görmək olar. Səbəb, çünki insanlar dünyaya gələndə, ibtidai cıma quruluşunda onlar 4 ayaq üstündə gəzməyə gəziblər. Amma indi isə bütün günü stulda oturmaq, ayaq sağlam, ayaqlar aşağı və o da qan dövranını yenə pisləşdirir. Əgər qan dövranı pisləşirsə, bizim ürəyimizin də əsas vəzifəsi həmin qanı hərəkət elətdirməkdir. Əgər həmin qan gəlib ora çatmırsa, ürək nəyi hərəkət elətdirəcək və beləliklə qidalı maddələrə oksigenin bədəndə azlığı meydana gəlir. Oksigen azlığından ən çox əziyyət çəkən orqan isə məhz beyindir. Ona görə də demək olar ki, məktəbdə də bütün müəllimlər, uşaqlar şikayətlənir ki, uşaqlar sakit oturtmaq mümkün deyil. Ona görə ki, uşaqlar demək olar ki, havada olmurlar. Uşağın əzələləri güclüdür, işləyir. Uşaq enerjisini harasa sərf eləməlidir. Ona görə də mütləq və mütləq yəni qidalanma ilə yanaşı uşağın fiziki aktivliyi təmin olunmalıdır. Həkim uşağın sağlam həyat tərzini qorumaq üçün bol meyvə və tərəvəz istehlak etməyini məsləhət görüb. Eyni zamanda Sveta xanım Rəfiyeva övladlarımızı qazlı içkilərdən və duzlu yeməklərdən uzaq tutmağın vacibliyini vurğulayıb. Mən həkim olsam da dərmanların, hətta vitaminlərin də qəbulunun əleyhinəyəm və həmişə deyirəm ki, vitamini bazardan alın, deyə həkim fikrini tamamlayıb.